qanunsuz odlu silah gəzdirənlər. 161 şəxs cinayət məsuliyyətinə cəlb edilib. Ermənilərin atıb qaçdığı silah sursatın aqibəti. Bu silahları ötürə bilərlər. Təcili yardıma artan müraciətlər. Rayon beyinvan deyin, zəhmət olmasa? Gündəlik 2000-ə qədər çağırış daxil olur. Çağırışların vacibliyi necə sıralanır? Zənglər ərazilərə görə çeşidlənir. Yeni günün doğru xəbərlərini bizdən alın. Hər gün səhər tezdən ARB TV-də günə doğruya baxın.